ihsan eləyə cəmiyyə şəhidlərin ruhuna. İnfərat üstündə qonuşuruz, qaninə qəltan əbəlfəz, teşnələb qızlar monsuz, teşnələb qızlar monsuz, adı və qurban əbəlfəz, məşkülə qurban əbəlfəz. Mayı yaram işidin, sən seynə gəm günündə, qəlbimə təskin verərdin, cami matəm giyəndə. Daş vuranlar əl çalırlar, mən sənə lay lay deyəndə, səslərə imkanım olsa, can əbəlfəz, can əbəlfəz, adıma qurban əbəlfəz. Əssəlamu aleyküm, ya Əba Abdullah və rəhmətullah və bərəkətuh. Yəni, müsəlman ayağı dəyməyən torpaqda, əlhamdülillah ki, əbəlfəz mərsiyəsindən, yəni bu dağlarda azanla əbəlfəz mərsiyəsindən, yəni çox gözəl halda inşallah bu dağlara yayıldı. Bizim Şuşada qədim məscidimizə ilk azan çəkən bu qardaşdır. Yəni bizim məscidimizə ilk azan səsi səsləndi. Öpürəm onu, öpürəm. Faili qardaşımızı, həzi faili qardaşımızı. Şuşanın dağlarında, bu dağlarda Allah azan səsini...